Erməni politoloq Artur Xaçıqyan mətbuata açıqlamasında deyib ki, Zəngəzur dəhlizi məsələsi Azərbaycan, Rusiya və İran arasında Ermənistansız həll olunur. Biz mütləq məqlubiyyətə düçar olmuşuq. İndi bizim iştirakımız olmadan dəhliz məsələsinin necə olacağına qərar verirlər. Demək ki, bizim dövlət kimi dövlətimiz və suverenliyimiz yoxdur, deyə ekspert bildirir. Xaçıqyanın sözlərinə görə məsələlər Azərbaycan, Rusiya və İran arasında həll olunur. Putin Əliyevlə görüşüb bu barədə danışır. Ardınca İranla Rusiya Zəngəzur dəhlizi barədə müzakirələrə başlayır. Üçüncü tərəflər bizim ərazimizdən danışır və razılaşırlar. Biz suverenliyimizi itirmişik. Dövlətimiz sürətlə Fələstinə çevrilir. Biz Fələstin kimi bir ərazi olacaq. Orada müxtəlif dövlətlərin öz maraqları olacaq və ərazilərimizi öz aralarında bölüşəcəklər. Türkiyəyə gəlincə Xaçıqyan vurğulayıb ki, Ankara bu və ya digər mövzularda Bakı ilə eyni mövqedən çıxış edir. Erməni politoloq hesab edir ki, İran indi etiraz eləsə də dəhliz açıldıqdan sonra Bakı və Ankara ilə razılaşmalı olacaq. Rusiyaya gəlincə, Türkiyə və Azərbaycan onun üçün bizdən qat-qat önəmlidir. Çünki onlar bizdən fərqli olaraq 35 il öz ölkələrini dağıtmaqla məşğul olmayıblar. İqtisadi və hərbi cəhətdən sabit və güclü dövlətlərdir.